Bismillah, elhamdülillah ve salatu ve selamu ala Resulillahi ve ala alihi ve sahbihi ve men vala. Es'elullahal ihlas vel kabul ve tevfik biyedil azze ve cel. Ve bihi nesta'in ve ba'd. Zekat urud et-ticara. Zekat urud et-ticara. Ticari eşyalardan zekatın çıxardılması məsələsinə gəldik. Və qardaşımız oxusun. Filetfaddal məşkura mə'cura. عروض التجارة هي كل ما عدا النقدين الذهب والفضة من الأمتعة والعقارات وأنواع الحيوان والزروع والثياب والآلات والجواهر ونحو ذلك مما أعد للتجارة. Müəllif deyir ki, Hafizahullah Teala, urud et-ticara qızıl və gümüşün qırağında olan əşyalar hamısı urud-u ticarəyə daxil olur. İcarlar, arendalar, heyvanlar, at kimi, dəvə kimi ki, istifadə olunurlar. Ticari qəslə, satışla, aydındır. Həmçinin bunun içində təbii ki, avtomobillər də girdi. Və zuru, həmçinin torpaqdan çıxan şeylər, və thiyab, paltallar, həmçinin alətlər, kombilər, mombilər, peçlər, meşlər, nə bilim, hər əşya ki, ticari qəslə, nəmə, qazanc gətirir, onların hamısına urud et-ticara deyirlər. Həmçinin cəvahirlər də bura girir, cəvahiratlar. Bunlar urud et-ticara. Yəni, o şey ki, ticarət qəsdi ilə satış, alış və nəmə bar gətirmək, qazanc gətirmək qəsdi ilə istifadə olunursa, o əşyalara zəkat düşür. Və o qəslə olmayana zəkat düşmür. Misal üçün, bir insanın atı var, zəkat ona düşür, başqasının atı var, ona zəkat düşmür. Niyə görə? Fərq, birində urud-u ticaradır, digərsə özü üçün istifadə edir. Onun alverinin məşğul deyil. Həmçinin, bir insanda cəvahirat var, zəkat düşmür ona, bir insanda yoxdur. Bir insanda da var, ondansa düşür. Niyə görə? Biri ticarət məqsədi ilə istifadə edir, birisi də sadəcə onunla bəzənir, qadına söhbət gedirsə, misal üçün. Və ilə axır. Və bu uzun bir açıqlama idi. Qısa tərifi isə budur. تعرفها وعرفها بعضهم بأنها ما يعد للبيع والشراء بقصد الربح. Ən hasan tərif və bu tərif şamildir. İnşallah bu tərifin içinə bütün bu misallar daxil olur. Nədir? Alış və satış. Algı və satqı üçün. Algı və satqı qəsdi ilə qazanc gətirən hər bir şeyə urud et-ticara deyilir. Algı və satqı qəsdi ilə qazanc gətirilən, istifadə olan hər bir şeyə urud et-ticara deyilir. Bundan sonra istəyir sayma. Buyur. حكم الزكاة في عروض التجارة. Hökmü nədir? Urud et-ticara. Onda zəkat var, bunun hökmü. اختلف العلماء في زكاة عروض التجارة على قولين. Təbii ki, bu məsələdə ixtilaf var. Birinci görüş sahibləri dedilər ki, bəli, urud-u ticarədə zəkat var və zəkat vacibdir. İkinci görüş sahibləri isə dedilər ki, xeyr, urud-u ticarədə zəkat yoxdur. Zəkat yalnız açıq nəyə nas gəlibsə ona aiddir. Bunlara sanki urud-u ticarəyə zəkatı görmürlər. İndi isə keçək zəkatı urud-u ticarədə vacib görən alimlərin görüşünə və bu cumhurun görüşüdür. Cumhur uləmə الأول أنه تجب فيها الزكاة وهو قول جمهور العلماء وحكى بعضهم إلى أنه إجماع الصحابة والتابعين كما سيأتي. Birinci görüş, urud-u ticarət əşyalarında zəkat çıxardılması vacibdir. Və bu cumhur uləmanın görüşüdür. Hətta bəziləri icmanı nəql edir sahabələrdən də, tabinlərdən. Və bu haqda məsələ təfsilatı ilə gələcək inşallah. واستدلوا بالكتاب والسنة وآثار الصحابة والتابعين وبالقياس. Və məsdər olaraq bir neçə məsdərə əsaslanır birinci görüş sahibləri. Birinci məsdər əl-kitab, yəni əl-Qur'an, əs-sünnə və əthar, həmçinin sahabələrin feili, sözləri və s. Həmçinin tabinlərin əsərləri, həmçinin qiyas. Qiyas da bizdə hüccət sayılır, aydındır hüccətlərin sırasında, usul qaydasında. İndi bir bu hüccətləri biz Allahın izni ilə baxaq görək. Əl-Qur'an, sünnə, əthar, əs-sahabə və təbiin, sonra qiyas babında dəlilləri nədir? Cumhurun
Orudu ticarədə zəkəti vacib bilənlərin dəlillərinə baxaq. Birinci, Qur'andan فمن القرآن قوله تعالى يا أيها الذين آمنوا أنفقوا من طيبات ما كسبتم ومما أخرجنا لكم من الأرض. Əl-Bəqara surəsi 267-ci ayət-i kərimədə Allah Azze ve Celle buyurur ki ya eyyühellezine amenu ey iman edenler enfiqu xərcləyin min tayyibati ma kəsəbtum kəsb etdiyiniz gözəl şeylərindən xərcləyin və mimmə əxracna lakum minəl ard və torpaqdan çıxardılan şeylərdən də xərcləyin. Burada əş-şahid min tayyibati ma kəsəbtum kəsb etdiyiniz, qazandığınız şeylərdən ticarət çıxardı. Zəkat çıxardın. Allah Teala ayət-i kərimədə min tayyibati ma kəsəbtum ayəti dinləyək. Ey iman gətirənlər, qazandığınız və sizin üçün torpaqdan yetişdirdiyimiz şeylərin yaxşısından Allah yolunda xərcləyin. Qazandığınız. Deyirlər ki, dəlil bizdə var. Açıq şəkildə Quran-Kərimdə gəlib ki, qazandığınız. Urudu ticara qazanc qəsdi ilə alqı və satqıya deyilir. Alqı və satqı və qazanc qəsdi ilə istifadə olunan əşyalara urudu ticara, ticarət əşyaları deyirlər. Ayətə də bu daxil olur. Sonra وبوب عليها البخاري رحمه الله في كتاب الزكاة في صحيحه قال باب صدقة كسب والتجارة ومعنى قوله ما كسبتم يعني التجارة. Həmçinin İmam Əl-Buxari Əl-Muhaddithul Fəqih mühaddis də həm fəqihdir. Neyir? Bu babda gələn hədisin fəslini, ünvanını belə də adlandırıb bəb sadaqatul kəsbi və ticara. Yəni bu qapı, bu bab, bu fəsil, bu giriş nədir? Qazanc və ticarət babında olan hədislər üçündür. Həmçinin qavlu Teala bu ayət-i kərimədəki Allah Azze ve Celle'nin qövlündə belə təfsir edir. Mə kəsəbtüm, yəni ticarət nəzərdə tutulur. Belə təfsir edir İmam Buxari rahimehullah bu ayətdəki kəsəbtüm kəlməsini. Onun da təfsiri Tabari və Ahkamul Quran li İbn-i Arabi və başqaları. ومن السنة استدل بحديث سمرة بن جندب قال كان رسول الله صلى الله عليه وسلم يأمرنا أن نخرج الصدقة مما نعد للبيع. Sünnədən Samura İbn Cundubun hədisində Allah Resulü sallallahu aleyhi ve sellem bizə bunu əmr edərdi. Nəyi? Yəni satdığımız şeylərdən zəkatın, sədəqəsini çıxardılmasını əmr edərdik. Hədisə gələndə Daifun, hədis zəifdir. Axraca Əbu Davud, həmçin Beyhəqidə gəlib, həmçin Daraqutni də gətirir və başqaları bir sənədin zəif, onlar da zəif sənəddən gətirirlər. Həmçin irvaya baxa bilərsiniz. Yəni bu səçə sünnədə hələ ki dəlil bərpa olunmadı. Qaydaq. Bu da ixtilaf səbəbinə qapı açmışdı. Çünki sünnə Quranı təfsir eləməli idi də. Aydın necə? وبحديث أبي ذر مرفوعا في الإبل صدقتها وفي الغنم صدقتها وفي البز صدقته. Həmçinin Əbi Zər rivayətində marfuan, yəni sanki Əbi Zərrin sözü deyil, Allah Resulü sallallahu aleyhi ve sellemlə nəql edən kimi Əbi Zər danışır. Çünki bu hökm olduğuna görə Əbi Zər kəlamına oxşamır. Rasulullah sallallahu aleyhi ve sellemin kəlamına oxşadığına görə marfu hökmünü almışdı. Nə deyir? Əbi Zər deyir ki, radiyallahu anhu, dəvənin də zəkatı var, qoyunun da zəkatı var və bəzzin də zəkatı var. Bəz nədir? Əl-bəzzu əs-siyabu fəhuə yəşməlu əqmişətə vəl-məfruşəti vəl-əvani və nəhvəhə. وهذا إذا كانت للاستمتاع الشخصي فلا زكاة فيها بلا خلاف. Deməli, əlbəz içinə girir paltarlar, qumaşlar, parçalar, xalılar, xalçalar, qab-qaşıqlar, qazanlar ilə axır. Və bundan əlbəz kəlməsinin içindən çıxır insanın özü üçün istifadə elədikləri. Girir hansı ticarət qəsdi ilə istifadə edikləri. Əlbəz kəlməsinə ticarət qəsdi ilə istifadə etdikləri girir. Və kəlmədən qırağa çıxır, özü üçün istifadə edildikləri. Onlara zəkat yoxdur. Bir insan
Xilaf yoxdur ki, uləm arasında. Bu əşyalar özü üçün istifadə edirsə, zəkət yoxdur. Qazan, nə bilim, tava, siyab, paltarlar, akmişə, parçalar, aydındır. Ancaq yox, bunları məhz ticarət qəsdi ilə buna bəz deyirlər hədisdə, şərhində belə gəlir. Ancaq işgal nədir? İşgal hədisin isnadındadır. Zayıfun, hədis zəifdir. Axrac Əhməd və-l-Beyhaqi və-d-Daraqutni. Bax, silsilə-i zayıfə görəcəksən, o zəif hədislər sırasındadır. Yəni, babdakı hədislər sabit olmadığına görə ikinci görüş sahibləri meydana gəlmişdir uləmamızdan. Aydın necə? غير أن الحديثين ضعيفان لكن يمكن أن يستدل للزكاة في أرود التجارة بدخولها في عموم قوله النبي صلى الله عليه وسلم لمعاذ علمهم أن الله افترض عليهم صدقة من أموالهم. Yaxşı, müəllif deyir ki, bəli, babımızdakı hədislər bizə dəlil olaraq hüccət sayılmadı, zəif olduğuna görə. Ancaq digər hədislər bu məsələni ispat eləməyə mümkünlük verir. O da ki, yenə də ümumi olur, yəni hədisdən çıxarılan faydalar olur. Hədisin özü açıqlamır birbaşa. Nə deyir Allah Nəbisi sallallahu aleyhi ve sellem başqa bir səhih rivayətdə? Muazın hədisi birisi səhihdir. Allah Nəbisi sallallahu aleyhi ve sellem onu Yəmənə göndərəndə kitab əhli üçün əvvəlcə kəlmə-i tövhid, sonra namaz, sonra zəkat haqqına çatanda demişdi ki, "Allimhum ennallâhe iftarada aleyhim sadaqatan min emvalihim." Onlara öyrədərsən ki, Allah Teala onlara mallarından sədəqəni çıxartmağı, yəni zəkat çıxartmağı əmr etmişdir. Şahid burada nədir? Mallarından. Malların içində nə girir? Əşyalar da girir. Kəlimə, mal kəlməsi, əmvalihim. Aydındır. Şeyx bunu babda şahid kimi gətirir. Və şeyx cumhurun görüşünə meyl edir və sonunda da o görüşü tərcih edir. Biz də o görüşü tərcih edəcəyik. Ticarət əşyalarına zəkat var. O şeylər ki, nədir? Ticarət qəsdi ilə qazanc gətirir. Onlar hesablanmalı və zəkat çıxmalı. Onlar hesablanmalı və zəkat çıxmalı məbləği ilə. Bəli. İzə urudu ticarəti malun bilə şək, həzə ضميمة قوله صلى الله عليه وسلم إنما الأعمال بالنيات. Və şeyx burada məsələni belə izah edir. Şək yoxdur ki, niyyətlər çox şey həll edir. Bir insanın əşyaları var, heyvanları var, fiyabları var, akmişası var, mafruşatları var, halıları var, qazanları var, parçaları var və bunlar hamısını özünə yalnız istifadə edir. Yalnız. Deyir ki, bizim misalda çəkdiyimiz birinci kəs zəkat əhli deyil. İkinci kəsin bu əşyaları vitrindədir. Ona bar gətirir, qazanc gətirir, rəbh gətirir. Həmin əşyaların misli. Deyir ki, nədir? Həmin əşyaları hesablayacaqsan, 85 qram qızıl məbləğini keçəndən sonra onların zəkat çıxardacaqsan. İkinci misal nədir? İkinci misal başqadır. Və dəlinə gəlir, İnnəməl ə'məlu bin niyyət. Şübhəsiz ki, əməllər niyyətə görədir. Niyyət burada həqiqətən hökm sürür. Niyyət hədisi məşhurdur. İmam Buxarinin, Müslimin hədisidir. Sahihun. فإن هذا التاجر لو سئل ماذا تريد بالتجارة لقال الذهب والفضة. ويستدل لهذه أيضا بحديث أبي. Əvvəlcə bunu şeyləyək. Əqli misala gələndə biz tacirdən soruşsaq, söhbət gedir qədim zamanlarda pulların hələmdə qızıl və gümüş olan vaxtında şeyx misal gətirir. Biz həmin tacirdən soruşsaydık, bu əşyaları sən niyə bura vitrinə düzmüsən? Dükkana. Deyərdi ki, mən bunların əvəzində qızıl və gümüş istəyirəm. Ona görə düzmüşəm bura, düzdür mü? Yəni pul istəyirəm. Demək ki, onlar nədir? Əsli qızıl və gümüşə dönür. Onlar məbləğə dönür, onlar qazanc gətirir, bar gətirir. İnsanın istifadə olduğu əşyalar istisna, onlara zəkat yoxdur. Ancaq bu məhz ticarət əşyalardır. Oru da ticar, onlara zəkat var inşallah. Buna da dəlil həmçinin Əbi Hureyranın ويستدل لهذا أيضا بحديث أبي هريرة في منع خالد بن وليد الزكاة وشقوى الناس ذلك فقال صلى الله عليه وسلم وأما الخالد فإنكم تظلمون خالدا قد احتبس أدراءه وأعتده في سبيل الله. Həmçinin Xalid bin Validin hədisi də bu babda bizə dəlildir.
o zəkatı tələb eləyəndə insanların mallarından, onlar Allah Nəbisi sallallahu aleyhi ve sellemə şikayət qaldırdılar. Allah Nəbisi sallallahu aleyhi ve sellem Xalidi müdafiə elədi və dedi ki, siz Xalidə zülm edirsiniz. Və onlar izah elədi ki, Xalid düz yoldadır. Mallarınızın, ticarət mallarınızın zəkatını tələb eləməkdə. Hədis əxrəcəhül Buxari və Müslim babında səhihdir. Elhamdülillah, hədis Buxari Müslim hədisidir. Və min əthər səhabət və sələf an İbn Abdülqari qalə kuntu alə beytil mal və zəminə Umar ibn Xattab fəkənə izə xarəcəl a'ta cəmə əmvalə tüccar thumma həbəsəhə شاهدها وغائبها ثم أخذ الزكاة من شاهد المال على شاهد والغائب. Deməli biz kitabdan Əl-Quran, sonra sünnədən dəlillər gətirdik və babımızda sünnədəki dəlillər ilkin olaraq zəif, sonra digər hədislər onları nədir? Yəni babdakı olan məsələyə aydınlıq gətirdi. İndi keçirik əthar, yəni sahabelərdən vardı olan əthar. İbn Abdülqari rivayət edir ki, deyir, mən Beytül Malın üzərinə müvəkkəl idim, Umar bin Xattabın xilafətində onun tərəfindən. Və ata çıxanda, ata da bilirsiniz ki, məşhur fuqaha alimlərdən də öz zamanında neynərdi? İnsanların mallarını cəm edərdilər, sonra onun yanında saxlayardılar. Kimlərin? Malların üzərinə şahid olanları da və malların sahibi olmayanların da malı həmçinin. Sonra zəkat onlardan çıxardılardı və sonra bu hadisənin şahid olanları, şahid olmayanlara xəbəri çatdırardı. Əl-Əmval babında gəlib. Musannaf İbn Əbi Şeybə Əl-Muhəllə və Səhhahu İbn Həzm təəvvələhu. Hədis babında elhamdülillah səhihdir. İbn Hazm hədisi səhih görür. Əmval kitabında gəlir. Musannaf İbn Əbi Şeybədə, həmçinin Muhallədə. Əsər, bəli. Yəni hədis, yəni əthar burada nəzərdə tutulur. Buyurun. An İbn Umar qalə leysə fil urudi zəkat illə mə kənə litticara. Həmçinin Umarın əsəri, rivayəti, İbn Umarın çox üzr istəyirəm, İbn Umarın əsəri, rivayəti bunu isbat edir. Nə deyir? Deyir ki, zəkat yalnız ticarət əşyalarındadır. Zəkat yalnız ticarət əşyalarındadır. İsnadı sahih. İsnadı sahihdir. Əxrəcəhu Şəfi'i fil umam və Abdurrazzaq və Beyhaqi bi sənədin sahih. Növbəti əsər. An İbn Abbas qalə la bə'sə fi tərabbusi həttə yubi'əz zəkatu vacibətun fihi. Həmçinin İbn Abbasın rivayəti də bunu ispat edir. Növbəti əsərə keçək. Bunlar eyni mənlı əsərlərdir. An Ata qalə la sadaqata fil lu'lu'i və la zəbərcəd nam. Və la yaqut və la fusus və la ard və la şeyə illə yudaru əy yutacaru bihi və in kənə şeyən min dəlikə yudaru fəfihi sadaqatu fi səmənihi hinə yuba'. Həmçinin Atanın da rahimehullahu teala və radiyallahu rivayəti əsəri də bunu isbat edir. Deyir ki, bu və əşyaların adını sayır. O əşyalarda nədir? Zəkat yoxdur. Yalnız o dövrəyə buraxılarsa, bizdə deyir abarota buraxılarsa, yudaru. Yəni ticarət qəsdi ilə. O zaman onlardan zəkat çıxardılar və zəkat çıxardılanda vitrindəki qoyulan qiymətdən hesablanar. Atanın fetvası budur. Radiyallahu və rahimehullah. Aydındır və sayır burada. Lu'lu, mirvari, zəbərdəş, yaqut daşı, sarı daş, kəhraba daşı və s. Fusus, qaşlar və s. Bu əşyalar dövrəyə buraxılarsa, abrata buraxılarsa, aydındır, ilə axır əthər. Əsərə baxanda isnadu sahihun, əxrəcə Abdurrazzaq və ibn Əbi Şeybə bi sənədin sahih. Və kətəbə Umar ibn Abdüləziz ilə Zureyk انظر من مر بك من المسلمين فخذ مما زهر من أموالهم مما يديرون من التجارات من كل 40 دينارا. Həmçinin Umar ibn Abdüləziz xalifə el-Mübarək, el-Salih neynir? Məktub yazır və deyir ki, əmr edir ki, bax, müsəlmanlardan görsən kim ki mal sahibləridir, kimin ki malları dövrəyə verilmiş ticarət qəsdi ilə ona
nəbə gətirir, qazanc gətirir. Onların mallarından zəkat götür. Min kulli 40 dinaran, hər 40 dinardan dinar götür. Hər 40 dinardan dinar götür. İsnaduhu sahihun akhrajahu Malik ve Şafii fil umam kezalik. ولم ينقل عن واحد من الصحابة ما يخالف قول أمراء وابنه وابن عباس بل استمر العمل والفتوى على ذلك في عهد التابعين وفي زمان عمر بن عبد العزيز وكذلك اتفق فقهاء التابعين ومن بعدهم على قول بوجوب الزكاة في أموال التجارة. Və şeyx deyir ki, sahabələrin heç birindən onların müxalif olması, həmçinin tabiinlərin bu görüşlərinə müxalif olan tabiinlərin də yəni olmaması nəql gəlməyib. Yəni isbat olunur sahabələrin sanki icması və tabiinlərin icması haqqında xəbər verir şeyx. Və deyir bu fətva bizim zamanımıza kimi gəlir. Sahabələr, tabiinlər ta bizim zamanımıza kimi gəlir. Həmçinin Ömər ibn Abdülazizin zamanında fuqaha bu şeyə ittifaq eləmişlər. Fuqaha tabiin bu şeyə ittifaq eləmişlər və hansı görüşdədilər? Bi vücubu zəkah. Bu şeylərdən zəkatın çıxarılmasının vacib olmasına. Nə şeylərdən? Əşyalar ki, ticarət qəsdi ilə dövrəyə verilir. حتى نقل ابن المنذر وأبو أبيد الإجماع على ذلك إلا قولا ذكره أبو أبيد ولم ينسبه لقائل ثم قال أقبى وأما القول الآخر فليس من مذاهب أهل العلم عندنا. على كل حتى عند ابن منذر رحمه الله وأبو عبيدة إجماع نقللير. İlla Əbu Ubeydə icmanın sahibinin kimə nisbət olmasını qeyd eləmir. Və Uqbə deyir ki, axırıncı görüşsə bizim uləmanın sözlərindən deyil. Yəni, icmada nisbət olur, mütləq nisbət olur. Aydın necə? İndi keçək qiyasa. وأما القياس فالأرود المتخذة للتجارة مال مقصود به التمنية فأشبه الأجناس الثلاثة إلا تجب فيها الزكاة التي تجب فيها الزكاة النقدين والماشية والزروع. Baxın, qiyasa baxın. Biz dedik ki, qiyas da bizdə hüccət sayılır. Bizdə hüccətlər çoxdur, qardaşlar. Əl-Qur'an, Əs-Sünnə, Əl-İcmə, Əl-Qiyas, Məsləhətəl Mursələ, İstishab. Bunlar gəlir. Və getdikcə hüccətlər nədir? Zəifləyir. Ən güclü hüccət hansıdır? Əl-Qur'an və Sünnə. Vəl-icma. Ən güclü hüccət budur. Sonra gəlir növbəti əl-qiyas, sonra gəlir obursa. Bunlar hamısı hüccətlərdir sayılır. Aydında qaydılan yer məsələr kimi hüccət olur. İndi keçirik qiyasın hüccətliyinin misalına. Fəl-urud el-mu'təcərə lit-ticara, muttəxədə lit-ticara fikir verinə gəlir burada. Onlar qəsd olmuş mallardır əslində, həmin bu əşyalar. Qızıl və gümüş onların arxasında gizlənir. Bizim dildə desək, pul gizlənir, para. Və bunlar üç şeyə müqayisə olunur nəticə etibarilə. Ya gümüşlə dinara, ya gümüşlə qızıla, dirhəmlə dinara, ya məvaşi, heyvanlara, ya dik nədir? Torpaqdan çıxanlara. Yenə də bu üç şeyə müqayisə olunur. وأما من جهة النظر والاعتبار فإن العروض التجارة متداولة للاستغلال نقود معنى لا فرق بينها وبين الدراهم والدنانير التي هي أثمنها إلا في كون النساب يتقلب ويتغير بين الثمن وهو النقد والمثمن وهو العروض فلو لم تجب الزكاة في التجارة لأمكن لجميع الأغنياء أو أكثرهم أن يتجروا بنقودهم ويتحرى إلا يهول الحول على نصاب من نقدين أبدا وبذلك تعتل الزكاة فيما عندهم. Həmçinin aql babında da bunu misal kimi gətirmək olar, dəlil kimi. Əgər bunlara zəkat düşməsəydi, o zaman varlı tacirlər bütün pullarını aborata qoyardılar. Bütün pullarını aborata qoyardılar və deyirdi ki, madəm ki, ticarət əşyalarına zəkat yoxdur, mənim bütün pulum aboratadır. Bax, gör, əlimdə nə qədər pul var, 5-10 manat, onlara zəkat düşmür. Və beləliklə nə olardı? Zəkat iptal olardı.
və fəqir fuqara məzlum olardı. Aydındır. Həmçinin bəşqalarına da fürsət olardı, onlar da neylərdə? Zəkat vaxtı çatanda bütün malını başqasının malına abrota qardılar. Zəkat tıxanda vaxtı geri götürərdilər. Yəni, bu məntiqcə, ağılca da həmçinin bu məqbul deyil. Racih, səhih görüş hansıdır? Əl-cümhur, əl-uləmə, həmçinin icma var bu məsələdə. Elhamdülillah. Əs-sahabət və təbi'in və mən ba'dəhum ilə yevminə hədə. Nədir? Ticarət əşyaları ki, ticarət qəsli abarota verilir və vitrinə çıxırılır, satılır, onlar qazanı gətirir. O əşyaları hesablı onlardan zəkat çıxardırlar. Necə zəkat çıxardırlar? Bir neçə görüş var. O görüşlərdən də biri atanın görüşüdür. Dedi ki, vitrinə qoyacağın qiymətdən hesablı zəkat çıxarsan. Və orada da ixtilaf var, qardaşlar. Çünki bir neçə görüşlər var. Və kitabımız müxtəsər olduğuna görə o məsələdə təfsilata varmır. Kimin bu məsələdə xüsusi sual varsa, müraciət edə bilər. İnşallah, o haqda da inşallah müəyyən bir bəhslərdə faydalar veriləcək. ثم إن أحوج الناس إلى تطهير أنفسهم وأموالهم وتزكيتها هم التجار فإن طرائقهم في الكسب لا تسلم من شوائب والشبهات. Və şeyx çox gözəl məntiqi bir misal gətirir və deyir ki, ən çox təmizlənməyə ehtiyac olan günahkar insanlar elə tacirlərdir. İstər mallarında, istər canlarında. Sən də onları bu saçı, bu yazıqları təmizlikdən də məhrum elədin. Həm mallarını, həm canlarını. Və şək yoxdur ki, onların mallarında nədir? Çoxlu xatalara yol verilmə, alışında da, satışında həmçin şübhələr vardır. وقد قال صلى الله عليه وسلم يا معشر التجار إن البيع يحضره اللغو والحلف فشوبوه بالصدقة. Allah Nəbisi sallallahu aleyhi ve sellem sədəqənin çıxardılmasına təşviq edərək demişdi ki, ey tacirlər, həqiqətən mala ləğv vəl-hələf daxil olar. Onlar da nədir? Allah qorusun. Yəni, ticarət zamanı insanın xataya yol verməsi, hərdən çaşıb dilinin dönüb, yəni yalandan bir şey deməsi və ondan da betər qorxusu olan malını tərifləmək və onu Allahın adından istifadə edib satması və əslində elə olmaması və bu daha bir betərdir. Və Allah Nəbisi s.ə.v nə deyir? Mallarınızı sədəqə ilə, yəni zəkatı ilə təmizləyin. Hədis Əbu Davud və Tirmidhi və Nəsə və Limacə və huvə sahihun. Hədis səhihdir. Fayda. فائدة قد نقل الإجماع على وجوب الزكاة في عروض التجارة ابن المنذر وأبو أبيد وعنهما جماعة من أهل العلم وفيه نظر لأن الخلاف في المسألة القديم كما ذكر الشافعي وغيره وخالف فيها الظاهرية كما سيأتي. Fayda babından verir ki, məsələdə icma var. İcmanı da bildiniz ki, İbn-i Mundir və Abu Ubeydə gətirib. Ancaq bəziləri bu icmanı sanki neyir, zəiflədir və deyir ki, sanki icma olmayıb. Onlara elə gəldi ki, icma var və icmada nəzər sanki nədir? Şübhə var icmanın olmasına. Niyə görə? Əgər icma olmuşsa, məsələdə niyə xilaf var? Çünki onlara xilaf olanlar da var alimlərdən. Necə ki, İmam Şafii bunu zikr eləmişdir. Həmçinin zahiriyyə öz görüşlərini icmaya müxalif göstərmişlər. Keçirik ikinci görüş sahiblərinə. İkinci görüş sahiblərinə deyirlər. İkinci görüş sahibləri zəkatı vacib görmürlər ticarət əşyalarında. Bunu da fayda babına biz gətiririk. Ancaq səhih, vallahi aləm, ticarət əşyalarında zəkatın vacib olmasıdır, qardaşlar. Qutardı. Fayda babından dedik. Aydındır. İkinci görüş sahibləri. القول الثاني أنها لا تجب فيها الزكاة هو مذهب الظاهرية ومن تبعهم كالشوقاني والصديق خان ثم ألباني وقد تبنى قولهم ابن حزم ودافع عنهم في محلى وأطال النفس في نقد المذهب الجمهور مما لا يسلم له ومما تعلق به مما لا يسلم له ومما تعلق Neyse şeyh razı deyil ikinci görüş sahiblərindən. İkinci görüş sahibləri Zahiriyyə, həmçinin Şevkani və Sadiq Xan, həmçinin Şeyh Albani də müvafiq olmuşdu onlardan. Mən bilmirəm Şeyh Albani sonradan o görüşdən döndü mü? Vallahi aləm. Alə kullin və şeyh də nə deyir? Hafizahullah deyir ki, cümhurun görüşü daha güclüdür. Və ümumi dəlillər nədir ikinci görüş sahiblərinin? Hadis leysa ala muslimin fi abdihi və la farasihi zekat. Sadaqa. Dedilər ki, dəlil bizdə budur. Allah Nəbisi sallallahu aleyhi ve sellem dedi ki, nədir? Müsəlmanın öz köləsində, atında nədir? Zəkat yoxdur. Ancaq bu şübhənin cavabı çox asandır. Baxın, necə cavab verirlər uləmə bu şübhəyə. Və zahiruhu adamul vücubi səvaən kənə litticarəti əv li qeyriha.
Birinci dəlil gətirənlər dedilər ki, burada qeyd eləmədi. Ticarət, qeyri-ticarət. Dedi ki, yoxdur zəkat. Cavab necə oldu? وأجاب الجمهور بأن المراد نفي الزكاة من عبده الذي يخدمه. Cümhur dedi ki, burada kölə nəzərdə tutulur ki, o kölə ki, ona xidmət eləyir, o kölədən zəkat çıxardılmır. Həmçinin وفرسه الذي يركبه. o at ki, onları minir istifadə edir, onlardan zəkat çıxardılmır. وهما من الحوائج الأصلية المعافاة ومن الزكاة بالإجماع. Şək yoxdur, bunlar insanın təbii ehtiyaclarına olan şeylərdir, bunlara zəkat yoxdur. Və bunlar zəkat əşyalarından sayılar, ticarət qəsdi ilə olarsa, həmçinin bunlar özləri zəkatdan sayılar, sayı çox olandan sonra, misal üçün, aydındır, heyvanların zəkatı babına girər, misal üçün, ixtilaf da var. Atlarda bilirsiniz, keçən məsələdə götürdük. أن الأصل في مال المسلم الحرمة وبراءة الذم من الذمم من التكاليف. Sonra müxaliflər, zəkatı görməyənlər deyirlər ki, madam ki, müsəlmanların malları əsli haramdır bir-birinə, biz də bunu zimmətə qaytarırıq. Aydındır, haramında qayıdır, ta ki, onu halal edən əhkamlar gələnə kimi. Nəysə, ilə axir kəlamihim, sonra gətirirlər digər bir rivayəti. حديث قيس ابن أبي الغرزة قال خرج إلينا رسول الله صلى الله عليه وسلم ونحن نبيع رقيق نسمي سماميرا فقال يا معشر التجار السماسرة فقال يا معشر التجار إن بيعكم هذا يخالطه لغو وحلف فشوبوه بالصدقة أو شيء من صدقة. قال ابن حزم فهذه صدقة مفروضة غير محدودة ولكن ما طابت به أنفسهم وتكون كفارة ليشوب البيع مما لا يصح من لغو وحلف. O ki qaldı bizim bu babda gələn hədisə onlar necə cavab vermişlər müxaliflər? Hədisdə gəlmişdi ki, Allah Nəbisi sallallahu aleyhi ve sellem bəzi insanların qulların satmasını görəndə demişdi ki, ey tacirlər, həqiqətən sizin ticarətinizə şübhələr qaçar, hələflər qaçar, ləhvə qaçar, elə isə zəkat verməklə onu təmizləyin. Bu babda olan ən güclü dəlil idi. Bilirsiniz, özü hədis Əhmədin hədisidir, səhihdir. Və Nəsəy və Davud və Tirmidhi və İbn Macə və başqaları. Zahiriyyə və İbn Həzm necə rədd vermişdi? Şübhə, bu hədisdən necə çıxarmışdı? Dedilər ki, burada zəkatın özü nəzərdə tutulmurdu. Sanki Allah Nəbisi sallallahu əleyhi və səlləm nə edirdi? Yəni təvil edirlər məsələni. Sanki Allah Nəbisi sallallahu əleyhi və səlləm demişdi ki, yəni insanların, tacirlərin mallarına aydındır, yəni şübhələr girir, hələf girir, ləğu girir, o bu girir, onu sədəqə eləmə, zəkat eləməklə təmizləyin. Sanki zəkat haqqında ümumi bir xütbə idi. Bu uzaq bir təvildir əslində baxanda. Aydın necə? Və sahih və racih, səhih nədir? Cümhurun görüşü. Nədir? Tacirlərin ticarət qəsdi ilə dövrəyə verdiyi mallar hesablanılır və qızıla ölçülür, sonra da məbləğlə zəkatı çıxarılır. Vallahu Teala a'lam. Allah subhanahu wa ta'ala istifadələr etsin. Hədə və sallallahu ala nəbiyinə Muhammedin və ala alihi və sahbihi ecmaîn.